Filmi bir yazılı əsər kimi qəbul etsək, kamera həmin əsəri yazmaq üçün ehtiyacımız olan qələmdir. Hər bir kamera hərəkəti və ya hərəkətsizliyi müəllifin kino dilini formalaşdırır, sonra isə mətnini yazır. Müxtəlif nümunələrlə bu dəfə kamera hərəkətlərinə nəzər salacaq, hər səhnədə kamera vasitəsilə mənanın necə yaradıldığını görəcəyik. Bu video Azərbaycan Kinematografçılar İttifaqının dəstəyi ilə çəkilir. Kamera hərəkəti deyəndə ya da ilk olaraq macəra filmləri düşür. Kamera əksərən qaş tutduqda oynayan obrazları izləyir. Həsən Seyidbəylinin rejissoru, Rasim Ocağovun operatoru olduğu Sən Niyə Susursan filmi dövrü üçün qabaqcıldır. Hərəkətdə olan maşını kamera izləyir. Maşın isə öz növbəsində qatarın dalıca düşüb. Yüksək sürətli montajla həyəcan çatdırılır. Səhnənin sonunda isə qatar düz kameranın üzərindən keçir. Bu, emosiyaların ən pik həddidir. Bu dəfə kamera bir masa ətrafında fırlanır. Yaxşı, indi neyli? Gəldik çatdıq peykanlıya. Novruza kimi Gərək bəyin bandasını ləğv etməliyik. Əmr belədir. Mənim fikrimi bilirsiniz. Elə günü sabah qalxaq qan çanağına, məsələni çürüdək və salam. Onsuz da vaxtımız azdır. Gəlin özümüzü alalım. Ekranda 7 oğulun hər birini görürük. Quruluşçu rejissor Tofiq Tağzadə, operator isə Rasim İsmayılovdur. Ona görə ki, qorxaqdılar. Bir də laf tutaq ki, 15 nəfər qoşuldu bizə. Nə faydası? Bunlara tüfəng atmağı öyrətmək lazımdır ya, yox. Azı 20-25 gün vaxtımız buna gedəcək. O vaxta qədər də Gəray bəy bizi 100 dəfə o dünyaya göndərib qaytarar. Burada kamera hərəkəti ilə dialoqların deyilməsi sinxrondur. Kamera obrazları çəkdikcə onların dialoqlarını eşidirik. Artist də hesaba düşmür də. Bura bax, mən güllə qabağından qaçan oğlanlardan döyləməyi. Dediyim o ki, gəlmiş ki, iş görməyə iş görək. Havay qurban vermənin nə mənası var? Sabah Gərək bəy hamımızı kəllə mayallaq göndərdi o bir dünyaya. Ondan şuur hökmətin nə xeyri var? Hə, səndən soruşam, nə xeyri var? Elədir, mən də bu fikirdəyəm. Havay qurban verməyin mənası yox. Bu yolla həm 7 nəfər arasındakı daxili dinamikanı görürük, həm də masa arxasındakı adi söhbətin dinamik ekran həllinə şahid oluruq. Deməli belə, qan çanağına qalxmırıq, ha? Qalxmırıq. 29 yaşında ilk tam metrajlı filmini çəkən istedadlı Ramiz Əsgərovun Yaşamaq Gözəldir qardaşımını görürük bu dəfə. Əhməd qucuzluq ehtimalı ilə ölümü gözləyir. Bu qorxu onu işdən didir. Eyni zamanda qəzet nəşr etmək üçün bir quyu da qazırlar. Rejissorla birlikdə operator Rasim İsmayılov bu qorxunu unikal formada çatdırır. Torpağı çapan Əhməddən kamera uzaqlaşır. O, öz quyusunu qazır. Tənhalığı kamera uzaqlaşaraq göstərir. Araya gələn flashback kadrları isə obrazın başqa peşmanlıqlarıdır. Yaxşı, Anuşka, vaxt olar biz bu barədə hələ danışarıq. Sonra isə yenidən qəhrəmana qayıdırıq. Uzaqlaşan kamera bu dəfə yaxınlaşır. Əhməddə dayanır. Onun çarəsizliyinə yaxından şahid oluruq. İlqar Nəcəfin Narbağında isə tənhalıq başqaları vasitəsi ilə çatdırılır. Bağını satmış Şamil kişi kafeyə gəlir. Kamera onu izləyir. Hərəkətinə nəzarət edir. Masa arxasına əyləşəndən sonra isə situasiya dialoqla açılır. Bütün nar ağacları qırıb atacaq. Şamil kişi. Səndən nə əcəb? Çoxdan bir çalışmaz. Şamil kişi bura yatdı. Ancaq daha onu məşğul edəcək nəsə yoxdur. Məskəni çayxanalar olacaq. Operator Ayxan Saların kamerası səhnənin qəhrəmanını dəyişir. Çayxananı işlədən obraza fokuslanır.
O masalara çay verdiyicən, bütün masalardakı insanların kimlənsə birlikdə olduğunu görürük. Tək olan Şamil kişidir. Kamera yenidən Şamili tapır. O isə tək-tənha kafeni tərk edir. Rüfət Həsənovun daxildəki adasının son səhnəsi. Kamera dənizi tərs çəkir. Operator Orxan Abbasovun kamerası yavaş-yavaş çevrilir. Tərs olan dəniz və dalğa görüntüsü getdikcə düzgünə çevrilir. Kamera irəlilədikcə, ana bətnindəymiş kimi uzanan baş qəhrəman Seymuru görürük. O öz daxildəki adasını tapıb, kamera ona yaxınlaşır. Bu son səhnə və kameranın reallığı təsviri Seymurun hekayəsidir həm də. Onun dünyası əvvəldə tərsdir, uyğun deyil. Ancaq sonda yerini tapa bildiyi üçün düzgündür. Kamera da düzgün göstərir. Ayaz Salayevin yarasasında reallığı göstərən usta bir həll. Burada kamera istifadəsi ilə birgə çərçivələməyin də şahidi oluruq. İlk çərçivədə artıq kör olmuş Ağabəydir. Kamera geriyə çəkildikcə, çərçivənin ardında başqa bir çərçivədə görünür. Burada Turan və sevgilisi Nurni görürük. Ağabəyin səslənməsi ilə Turan geriyə qayıdır. Çərçivədə məhəbbət üçbucağı görünür. Turan, Nuri, Ağabəy üçbucağından kamera yaxınlaşaraq Ağabəy Turanı göstərir. Nuri kameradan kənarda qalır. Этот путь не избирал. Пошел по нему тихо, крадучись, словно по запретной тропе, ощупь пробираясь во мраке, недалимо великому этой глупой, блаженной, баюкающей музыкой, теперь уже ясно доносившейся до него. Bu səhnə onların arasındakı münasibət dinamikasını çərçivələrlə və kameranın göstərib-göstərmədikləri ilə çatdırır. Rejissor Ayaz Salayevə, operatorlar Yuri Varnovski və Bağır Rəfiyevə əhsən. Tura, почитай мне, а то что-то не спится. Подожди. Elçin Musaoğlunun nabatında süd vacib yer tutur. Nabat süd sataraq dolanmağa çalışır. Ocağa qaynasındaya süd qoyur. Ocağın altı yanandan sonra kamera südə doğru hərəkət edir. Nabat kadrdan çıxır. Hava dəhşət istidir. Elə bir yaydı. Şamama bilə getmişdim. Operator Əbdülrəhim Bəşəratın göstərdikləri tamaşaçıda narahatlıq və gərginlik yaratmağa hesablanıb. Süd qaynayır, kamera yaxınlaşır. Kamera dayanır və süd qalxmağa başlayır. Tam daşacağını düşünürsən, ancaq nabat müdaxilə edir. Kənddə hər şey yaxşıdır. Bir səhnə ilə nabatın öz mühitindəki dominantlığı hər şeyi nəzarətdə saxlamağa çatdırılır. Rasim Ocağovun özgə ömrünün ən təsirli səhnələrindən biri.
Baş qəhrəman Fariz Rzayev artıq vəfat edib. Onun tabutunu rektor olduğu institutdan çıxarırlar. Operator Kənan Məmmədovun kamerası Farizin məşuqəsi Liliyadadır. Liliya tabutun ardınca boylanır. Tabut getdikcə uzaqlaşır və Liliya daha çox boylanır. Araya başqa adamlar girir. Getdikcə Liliya gözdən itir. Kamera Fariz Zayevin son gününü göstərdiyi üçün indi tabut da sanki kameraya çevrilir. Fariz üçün ağlayan yeganə insan Liliya da artıq görünmür. Film öz sonluğunu qəhrəmanı üçün ağlayan insanı gözdən itirərək elan edir. Kino yarandığı gündən bəri kameralar təkmilləşir və bu müəlliflərə yeni hərəkətlər sınamaq, yeni mənalar yaratmaq imkanı verir. Biz bugün müxtəlif kamera hərəkətləri ilə film daxili və səhnə daxili yaradılan mənalara baxdıq. Ancaq hər filmin öz konteksti var və unutmamalıyıq ki, hər müəllifində öz kino dili olmalıdır. Filmi çəkməmişdən əvvəl rejissorlar həm də bu suala cavab tapmalıdırlar. Mən öz kino dilimi necə yaradacağım? Gəlin susaq, kino dilində danışaq.